Külək rayon ərazisində kənd məktəbinin dam örtüyünü uçurub. Qəşəm Məmmədov adına kənd tam orta məktəbin dam örtüyü qoparaq tamamilə yararsız vəziyyətə düşüb. Hadisə gecə radələrində baş verdiyi üçün şagird və müəllim üçün heç bir təhlükə yaranmayıb. Dünən gecə saatlarında güclü külək nəticəsində İsmaili rayonun Aşıq Bayramlı kənd tam orta məktəbinin dam örtüyü gördüyünüz kimi külək nəticəsində düşmüşdü. Tədris davam edir, yəni dam örtüyünün düşməsi tədrisə heç bir maneət öyrətmir. Bu baş vermiş fəsadla bağlı Dağlıq Şirvan Regional Təhsil İdarəsinə və müvafiq orqanlara məlumat verilmişdir. Yusuf müəllim, əsas hansı korpusların dam örtüyüdür? Hal-hazırda akt zalının üstü tamamilə yoxdur. 100 kvadratdan artıq bir ölçüdür ki, tamamilə məhv olub. Bir də məktəbin əsas binası, əsas korpusun üzəri orada haradasa bir 100 kvadratdan artıq hissəni külək nəticəsində aşmışdı. Uşaqların təhlükəsizliyi baxımından hansı tədbirlər görürsünüz? Hal-hazırda yəni bu əraziyə uşaqlar heç bir şagirdləri buraxmırıq. Bu xoşbəxtlikdən gecə saatlarında baş verdiyi üçün məktəbdə yalnız gecə gözətçisi olmuşdu. Yəni şagirdlər və digər heyət olmamışdı. Təbiət hadisəsi həmçinin rayon ərazisində bir sıra fəsad da törədib. Gecə vaxtı baş verən güclü külək nəticəsində rayon ərazisində fəsadlar baş vermişdir. Yollarda, yol qıraqlarında ağacların sınıb yerə düşməsi nəticəsində dəyən ziyan bizim əməkdaşlarımız tərəfindən aradan qaldırılmışdır. Operativ qrupa yaradıldı və bu hər hansı bir çatışmazlıq problem ortadan qaldırıldı. Hazırda şəhər daxili yolların təmizlik işləri aparılır. İşçilər hal-hazırda iş üstündədirlər. Hər hansı bir müraciət olunursa yerində gedib həll etməyə hazırıq. Rafiq Həsənov, Yılgiz Abdurrahmanov, Dünya TV.